Növbəti sual, siz dərslərinizdə bəzən istifadə edirsiniz bu sözdən ki, sələfin baxışı. İzləyicidən bir sual verib ki, sələfin baxışı dedikdə İbn Teymiyyə radiyallahu anhun baxışı nəzərdə tutulur? Rahimehullah. İzləyicilərdən bir sual verir ki, sələfin baxışı dedikdə İbn Teymiyyə rahimehullahın baxışını deyirsiniz? Elhamdülillah. Yox, sələfin baxışı deyəndə biz İbn Teymiyyə baxışı deyil o. O İbn Teymiyyədən qabaqçilərin baxışıdır. Yəni səhvdir sələfin əqidəsini, sələfin mənhəcini İbn Teymiyyəyə bağlamaq. Bunu dəvətin düşmənləri təbliğ eləyir, bilməyənləri allatmaq üçün. Bəziləri dəvətin düşmənləri Əbdülvahhabla, Muhammed Əbdülvahhabla bağlayırlar. Bəziləri İbn Teymiyyəyə bağlayırlar. Bu bilməyənləri allatmaq üçündür. Biz sələf deyəndə, sələfin fəhmi, sələfin yanaşması, sələfin baxışı, biz İbn Teymiyyədən qabaqçilərindən qəsd edirik əslində. Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələri və tabiinlər və onlardan sonra gələnlər. Səhvdir kim sələfi İbn Teymiyyəyə bağlayırlar. Səhvdir. Bəli. Başqa bir sual.